Bəs son günlər Azərbaycanda sosial şəbəkələrdə şəhid ailələrinə, Qarabağ qazilərinə, ümumiyyətlə bu kəsimə təhqirlərin müəyyən şəxslər tərəfindən təbii ki, təhqirlərin olmasını biz müşahidə edirik. Bunlar nə ilə əlaqədardır? Bilirsiniz, son vaxtlar həm bu sonuncu bu hadisə baş vermişdi, amma bu bir ərzində hakimiyyətin bir neçə nümayəndəsi, ümumiyyətlə Dağlı Qarabağla bağlı belə bir bəyanatlar vermişlər ki, adam qalır ki, bunlar məncə Azərbaycanlı deyirlər. Yəni ki, bunu mən hesab etmirəm ki, tutaq ki, biri deyir ki, 300 ildə səbir etmək olar, bir keçmişdə bir deməli ehtiyatda olan bir polkovnik deyir ki, biz Paşinyanı vursaydıq, deməli biz sülh danışıqlarından deməli pozuruq və s. belə bir bəyanatlar vermişlər. Və sonuncu bu deməli Cavan oğlanın deməli belə bir Fuad Muradovdan söhbət gedirsə, deməli onun belə şəhid ailələrə təhqir etməyi həqiqətən də bu mən əslində heç gözləmirdim ki, belə bir tutaq ki, tanınmış bir Qarabağda döyüşçünün oğlu belə bir sözlər işlətsin, ifadələr eləsin. Yenə deyirəm, onun yaşı artıq yaşına görə çox cavandır və mənim fikrimcə artıq o öz gələcəyini artıq bu gündə artıq o məhv edib. Çünki cəmiyyətimiz ən belə ağırlı yerlərdir bu. Dağlı Qarabağdır, işğal torpaqlarımızdır, şəhidlər özləridir, şəhid ailələridir. Məsəl üçün, bu şəhid bir böyük bir zirvədir. Şəhiddir, şəhid olmaq, yəni vətən üçün şəhid olmaq. Və onun ailələri bugün indi belə deyək, az çox hansı bir dəstək alırlar dövlətdəndir, onu qeyd etmək lazımdır sözcük. Amma mən hesab edirəm ki, çox azdır. Yəni ki, dəstək var şəhid ailələrə. Çünki, yenə deyirəm, bu onların övladları, qardaşları, deyim ki, ataları şəhid olublar, torpaq üçün, vətən üçün. Yəni ki, biz bugün, elə bizim bugün belə yaşamamız onlara borcluyuz biz. Və bunu hamısını bilə-bilə, sən özün bir cavan yaşda böyümüsən, sən bilirsən ki, atom vuruşu Dağlı Qarabağda, Qarabağ həmin o dövrdə və bu ifadələri işlədmək məncə elə yəngindirəm ki, və onun cavabı bir cavabdır ki, elə qardaşı sərf etmirəmsə bir kanalda çıxıb deyib ki, ailə olaraq ondan imtina ediblər və deyib ki, ən azından deyir, mən öz qardaş kimi artıq imtina etmişəm, yəni ki, mənim belə bir qardaşım yoxdur. Düzdür, sonra tanış olmuşuq ki, belə mətbuat vasitəsilə ki, atası çalışıb bir bağcı onu müdafiə etmək. Amma o da indi yəqin ki, onu müdafiə etməsi, mən haradasa indi bir ata oğlunu belə indi müdafiə etməyin kimi qiymətləndirir. Amma o da yəqin ki, onun müdafiəsi belə deyək, ürək ağırlasın, eləyib onu müdafiə. Yəni ki, belə istənilən olmuyor ki, və ona haqq qazandırmır, mən belə fikirləşirəm. Çünki atası məşhur bir adamdır, yəni ki, yenidirəm, o dövrdə vuruşub, ermənilərlə yüzbəyüz olub, yəni ki, belə. Maraqlıdır ki, bu 1-3-4 gün bu mövzuda belə baş verir, sosial şəbəkələr bunu yazır, şəhid ailələri öz etirazlarını bildirirlər, digər deməli, ictimai hadimlər, amma maraqlıdır ki, hakimiyyət tərəfdən buna bir reaksiya yoxdur. Və ola bilər ki, bunun arxasında, bu cavan oğlanın arxasında hakimiyyətin hansı bir qolu durur. Kimi ki, maralıdır ki, ki bunun belə bir deməli, dəstək verirlər. Sərf etmirəm, sizə keçən, yəni ki, onun şəkilləri çıxmışdı silahla, yəni ki, bir əlində avtomat tutmuşdu və hüquq mühafizə orqanları bir reaksiya vermədi, yəni ki, bir maraqlı qaldı o söhbət və hesab edirəm ki, onun arxasında duran bu qüvvələr, hansılar ki, ola bilər ki, hansılar ki, var, bunlar birbaşa, belə deyək, dövlət başçısına qarşı çıxırlar, yəni ki, belə şəhid ailələri qaldırmaqla, misal üçün, onlar dolayısıyla yenidirəm ki, dövlət başçısına bir zərbə vurdu ki, sabah şəhid ailələri
küçelere çıkandan sonra, itirazların bildirildiğinden sonra sözsüz ki bizim polis işçilerimiz demeli çıkacak, onlar dağılacak bile, imkan vermeyecek de belediye hemen o demeli nümayişe. Ama bu dolayısıyla yenildiler ki devlet başına bir zərbədir. Hemen o güvvelerin. Hakimiyet niye surbəs? Məcud çox, mən də onu qeyd etmək istəyirəm də, yəni ki, məcud olmalıdır, niyə görə susur, yenidirəm. Tutaq ki, indi, biz indi fərz edirik ki, hansı bir qüvvə, hakimiyyət daxili bir qüvvə onun arxasında durur. Amma normal bir düşüncəli qüvvə, yəni ki, hakimiyyətdə olanlar niyə buna cavab vermirlər, niyə buna reaksiya vermirlər? Yəni ki, yenidirəm, indi, düzdür, indi qardaşı çıxıb belə bir bəyanat verib ki, biz ailə olaraq ondan imtina etmişik. Onun bu sözlərinə görə, onun bu hərəkətlərinə görə. Amma hakimiyyət olaraq, yenidirəm, bir məsələ ki, onun bir neçə ay bundan qabaq silahla şəkilləri paylaşmışdı. Yəni ki, hüquq mühafizə orqanları bir reaksiya vermədi. Digər tərəfdən belə bir bəyanat və heç bir reaksiya yoxdur. İndi düşmüşdü bu 2-3 gün deməli, sərt karantin dövrünə. İndi ola bilər ki, bu həftə mən hardasa inanıram ki, dövlət strukturları buna bir reaksiya verəcəklər. Hardasa bu belə olmaz. Çünki ictimai çox narazı bildirib ictimai təkcə şəhid ailələri yox. Bütün demək olar ki, həm partiya nümayəndələri, həm qeyri-hökumət təşkilatları və mən inanıram ki, dövlət strukturları da buna bir reaksiya verəcəklər. Ümumiyyətlə, Azərbaycan Cinayət Məcəlləsini əlavə etmək lazımdırmı bu bəndə ki, ümumiyyətlə, Fuad Muradov kimi şəxslər və yaxud biz zaman zaman bu şəxsləri görmüşük, yəni bu tip şəxsləri görmüşük. Ümumiyyətlə, şəhid ailələrin təqdir etməsinə görə və yaxud qazilərin təqdir etməsinə görə bunlar məsuliyyətə cəlb olunsun. Bilirsiniz, indi bizdə konstitusiya yazılıb ki, prezident bir dövlətin atributudur, belə deyək. Və onu təhqir edən fərqi yoxdur bugün hakimiyyətdə kimdir. Yəni ki, konstitusiya uyğun olaraq, yəni ki, maddə var. Onu təhqir edən sözsüz ki, cinayət işi açılır. Bu qanun kimi. Və yenə deyirəm, şəhidli statusu bizdə var, şəhid ailələri statusu var. Onlar dövlət tərəfindən qorunmalıdır. Məncə, dövlət belə bir vətəndaşları ki, hansılar ki, belə hörmətsiz edir, təhqir edir. Sözsüz ki, buna bir qanun çərçivəsində buna bir nəsə bir tətbiq etmə lazımdır ki, yenidirəm, bu bundan sonra ki, kimin ağlına birdən bir nəsə gəlsə, bir yenidirəm, hansı bir aşağılayıcı sözlər işlətmək istəsələr, yəni ki, artıq biləcəklər ki, bu qanun çərçivəsində cavab verəcəklər. Yəni ki, olmaz, yenidirəm. Bax, mən bundan qabaq qeyd etdim, səbirli olmaq bizə təklif edirlər, sülh danışıqlardan birdən deyib biz çıxarıq, pozarıq, təklif var ki, pozmayaq. Belə bir bəyanatlar deyirlər, şəhidlər. Yəni ki, bunlar elə bir Dağlıq Qarabağ problemi, işğalda olan torpaqlarımızı unutturmaq istəyirlər. Bundan qabaq sülh deməli, bir platforması yaratmışlar, Azərbaycan-Ermənistan sülh platforması. Bir 20-yə yaxın, səhv etmək, 30-yə yaxın bir ermənin bura gətirilmişlər. Gezdirirlər bütün Respublikanı, yemeği verirdilər, pul bax, bəlkə də yola salanda pul da vermişlər. Bunlar hamısı nə üçün hesablanır? Biz Dağlı Qarabağ məsələsini ümumiyyətlə yaddan çıxardaq, biz unutdur, ona unudaq ki, bizimki torpaqlarımız işğal olunub, şəhidlərimiz unudaq. Buna məncə bu hesablanıb, amma elə mən hesab edirəm ki, ictimaiyyət bunu qarşına almalıdır, yəni ki, Dağlı Qarabağ, bu işğalda olan bizim torpaqlarımız heç yox unuda bilmərik biz. Bizim orada şəhidlərimiz qanı var, bizim milyonlarla qaçqınımız var, məcburi köçkünlərimiz var. Biz bunu unuda bilmərik heç var. Sonda onu soruşmaq istəyirəm ki, dövlətin imtiyaz alan şəxslərin mitingə qatılmasına bir qəbahət varmı ki? Yox, bilirsiniz necə? Yəni ki, bunu tam başqa söhbətdə, bunu qarışdırmaq lazım deyil. Yəni ki, mən inanmıram ki, tutaq ki, şəhid ailələri hansılar ki, bir dəstək alıblar dövlətdən, elə buna görə çıxıblar mitingi. Yox, onlar başqa, yəqin ki, yenidirəm, mən şəhid ailələrin belə deyim, mitinglərdə görməmişəm. İndi ola bilər hansı başqa bir şuara görə çıxıblar. O tamam başqa şeylər, yəni sosial problemləri var, başqa şeylər var bizim vətəndaşlarımızın. Qan pulu məsələsi var. Amma sırf bu məsələyə görə mən inanmıram. Çünki dövlət
Yenidirəm, az çox belə deyə bu şəhid ailələrə dəstək verir. Yenidirəm, mənim üçün bu çox azdır. Mən hesab edirəm çox az. Çünki yenidirəm şəhid ailələri onların yenidirəm itirdiyi atasıdır, qardaşıdır, oğludur. Yəni ki, onların hesabına biz bugün dövləti saxlanmışıq. Bizim bugün belə bir yaşayışda yaşayırıq. Onların hesabına, onların qanına. Onu bir hesab edirəm ki, onlara maksimal bir belə deyək, imtiyazlar olmalıdır, onlara dəstək olmalıdır. Amma yenidirəm, dövlət bunu, amma mən yenidirəm, inanmıram ki, hansı bir şəhid ailələri sırf bu məsələyə görə çıxırlar. Dəstək aldığına, az aldığına görə. Ola bilər, başqa bir problemlərə görə çıxırlar. O da ola bilər. O, bugün, yenidirəm, hər bir vətəndaşın, istər şəhid ailəsi olsun, istəyir başqa bir vətəndaşların sosial problemləri var. Və etiraz da etməyə də onların hüququdur.